Alternativ layihələr qrupunun sədri Vahay Hovhannisyan hesab edir ki, Bidenin gedişi ilə dünyada çox şey, dövlətlərin, xalqların və münaqişələrin gedişatı dəyişəcək. Hətta demokrat Kamala Harris qalib gəlsə belə. Amma Trump qalib gəlsə, bu dəyişikliklər daha sürətli olacaq. Ukrayna bunu tez başa düşdü və Kiyevin ritorikası bir neçə gün ərzində inanılmaz dərəcədə dəyişdi. Kiyev indi daha çox danışıqlara və müharibəni tez bitirməyə meyillidir. Bu çeviş siyasətdir və bu mütləq doğrudur. Ancaq əsas sual budur ki, bunu çox əvvəllər ölkə uşaq siyasəti nəticəsində məhv edilməzdən əvvəl başa düşmək lazım idi. Biz də eyni problemlə üz-üzəyik. Bir velosipedçi Moskva ilə bizim münasibətləri korlayıb. Paşinyan özünü qərb tərəzisinə qoyduğu halda Azərbaycan qərbin vasitəçiliyini qəbul etdi. Eyni zamanda Rusiya və Çin ilə münasibətlərini xeyli yaxşılaşdırdı. İranla gərginliyi azaltdı. Erməni icması hakimiyyəti və kanal birin köməyi ilə hər şeydə ruslar günahkardır, qışqıraraq dünya və siyasətlə bağlı əyalət ideyalarını dərinləşdirərkən düşmən yüksək effektivliklə öz maraqlarını tarazlaşdıra bildi. Dəyişən Amerika Birləşmiş Ştatları administrasiyasını və vasitəçiləri şəxsi heyətini nəzərə alaraq Ermənistan çox çevik olmalıdır. Bəs bu indiki danışıqlar aparan hazırki hökumət dövründə mümkündürmü? Bəlkə də müəyyən dərəcədə hə, amma indiki hakimiyyətin gözlənilməzliyini və mümkün pərdə arxası razılaşmalarını nəzərə alsaq, bunu təsəvvür etmək çox çətindir. Doğru zamanda yeni danışıqlar aparan şəxsin və yeni hökumətin meydana çıxması Ermənistan və hətta qondarma arsaq üçün sözün əsl mənasında yeni səhifə aça bilər. Tarixlərində bir çox dövlətlər oxşar addımlar atıblar və tarixən qalib gəliblər.